Siyasi məhbuslarsız Azərbaycan Alyansı 2013-cü ildə ölkədə insan hüquqlarının durumuna dair hesabat təqdim edib. Qurumun rəhbəri keçmiş vicdan məhbusu Elşən Həsənli 2013-cü ildə insan hüquqları baxımından pozitiv gözləntilərinin özünü doğrultmadığını qeyd edib. 1993-cü ildən bu yana siyasi motivlərlə həbsə almaların, inzibati həbslərin davam etdiyini bildirib. Hesabatda penitensiar xidmətin sistemində durumun acınacaqlı olması qeyd edilir. 2013-cü ildə il ərzində 1, 2, 12, 17 saylı həbsxanalarda qiyam olduğu vurğulanır. Qiyamların baş verməsinə səbəb dustaqlara işgəncələr verilməsi, rüşvət tələb olunması, verilən yeməklərin keyfiyyətsizliyi göstərilir. Dustaqların etirazına cavab olaraq qiyam olan həbsxanalara qoşun və xüsusi təyinatlılar yerləşdirildiyi, dustaqlara əlavə işgəncələr verildiyi qeyd olunur. Bunlardan bir saylı həbsxanadakı qiyamın nəticəsi daha dəhşətli olub. Saxlanma şəraitinin dözülməzliyinə etiraz edən 9 dustaqdan 7-si özünü bıçaqlayıb, ikisi ülgüclə damarlarını kəsib. Hesabatda inzibati cəza alan gənc siyasi fəallara binəqədi müvəqqəti saxlama təcridxanasında işgəncələr verilməsi xüsusi yer alıb. Sənəddə həbsxanalarda ölüm məsələsinə toxunulub. İslam Partiyasının sədr müavini Vaqif Abdullayevin, məhbuslar Əflan Əliyevin, Novruz Hüseynovun, Asim Məmmədovun, Sədulla Qafarovun, Naibə Əliyevanın ölümlərinə toxunulub. İlahiyyatçı Talib Ağırzadənin cinayət işində adı şahid kimi keçən Kəmran Seyidov yalan ifadə verməyə məcbur olunmasına görə intihar edib. İsmayıllı hadisələri ilə bağlı yenə də yalan ifadə verməyə məcbur edilən Səxavət Səmədov intihara əl atıb. Bu hadisələrin heç biri nə penitensiar xidmət rəhbərliyi, nə ölkənin insan haqları müvəkkili tərəfindən araşdırılıb. Bu sırada gənc siyasi fəal Rəşadət Axundovun həbsinə etiraz olaraq babasının intihara əl atması da yer alıb. Hesabatda ədalətsiz qərar çıxaran hakimlər sırasında Ramilla Allahverdiyeva, Rəşid Hüseynov, Cavid Hüseynov, Elçin Kazımov və s. adları çəkilir. Son olaraq qurum rəhbərliyi dustaqlara amansız rəftara görə penitensiar xidmətin rəhbəri Mədad Quliyevi ironik şəkildə məhbusların dostu nominasiyasına layiq görüb və qızıl dəyənəklə mükafatlandırıb. Hesabatla bağlı penitensiar xidmətin mətbuat xidmətinin rəhbəri Mehman Sadıqov bildirib ki, çalışdığı qurumun fəaliyyəti kifayət qədər şəffafdır, beynəlxalq və yerli nəzarət altındadır. Müxtəlif ictimai qurumlar, o cümlədən ombudsman aparatı saxlama yerlərinin monitorinqini həyata keçirir. İşgəncə halları olsaydı diqqətdən kənarda qalmazdı və kimsə cəzalandırılardı. Bu hesabatın dəlillərinin nəyə əsaslandığı bizə məlum deyil və yalnız təəssüf doğura bilər, deyə Sadıqov qeyd edib.